Əməkdar artist Münəvvər Əliyeva gənc aktrisaları tənqid edib. Axşamazın məlumatına görə, aktrisa bu haqda bizim ləsən proqramında danışıb. O, gənc aktrisaları qeyri-peşəkar adlandırıb. Keçən dəfə bir verilişə dəvət etmişdiniz. Bizimlə üzbəz oturanlar sənəti yiyələnməyən, amma atlarında maşını olanlar idi. Pul bıraxıb film çəkdirirlər. Bu tərəfdə isə ömrünü sənətə həsr edənlər idi. Xalq əməkdar artistlərdir, atlarında maşınları yox, metro, marşrutla gedirlər. Orada acınacaqlı verilişi idi. Qarşımızda oturan model aktrisalar necə danışırdılar? Onlara baxanda az qalırıq qarşılarında baş əyək. Qeyd edək ki, bizim ləsən proqramının aylar əvvəlki buraxılışında xalq artisti Kobra Əliyeva, əməkdar artist Mehriban Xanlarova, aktrisa Münəvvər Əliyeva və gənc aktrisalar Pərvin Abiyeva, Natavan Əfəndiyeva, Fidan Axundova qonaq olmuşdular.